Bugün Ermənistanda növbədən kənar parlament seçkiləri keçirilir. Səs vermə yerli vaxtla saat 8-də başlayıb, saat 20-də yekunlaşacaq. Seçkilərdə 4 blok və 21 partiya olmaqla 25 siyasi qüvvə iştirak edir. Ölkə üzrə mövcud olan 2008 seçki məntəqəsindən 479-u paytaxt Yerevanda, 1529-u isə müxtəlif bölgələrdə yerləşir. Diplomatik nümayəndəliklərin işçiləri və onların ailə üzvləri olmaqla ümumilikdə 650 nəfər elektron qaydada səs verəcək. Seçki qanunvericiliyi ilə partiyalar üçün keçid həddi 5%, bloklar üçün isə 7% müəyyən olunub. Seçkilər ilk dəfə olaraq proporsional sistemlə keçiriləcək. Parlamentdəki mandat bölgüsündən sonra qüvvələrdən heç biri səslərin 54%-ini qazanmasa, seçki məzəlləsinə görə bütün partiyaların koalisiya hökuməti qurması üçün 6 gün vaxt veriləcək. Əgər koalisiyada qurulmasa, seçki günündən 28 gün sonra ilk turda ən çox səs qazanan iki siyasi qüvvənin iştirakı ilə seçkilərin ikinci turu keçiriləcək. Əsas rəqiblər isə başnazir vəzifəsini icra edən Nikol Paşinyanla Ermənistanın ikinci prezidenti, Ermənistan blokunun lideri Robert Koçaryan hesab olunur. Kamil Əmirli, Baku TV.